Lakin burada nə məsələ var? Alimlər nəyi bəhs ediblər? Böyük günahları kəffarəsi üçün yalnız nə lazımdır? Tövbə etmək. Kiçik günahların silinməsi üçün nə lazımdır? Burada alimlər bəhs ediblər, Eşən. Həmin bu dediyimiz kiçik var, iki qismə böldü yoxsa yox? Böyük və kiçik. Böyük üçün yalnız tövbə lazımdır. Sənin oğurluq etməyi, sənin qeybətini, sənin zina etməyi, ribadı, adam öldürmək, bu kimi şeylər, bunları başqa salih əməllər silə bilmir. Müsibətlərə səbr etmir, bunları silə bilmir. Yəni, kəffarə olan şeylər var. Bunu ancaq tövbə silir. Amma kiçik günahlar ki var, edilir, müsəlmanlar edirlər. Bunlar da tövbə ilə silinir. Yoxsa bunları başqa silən şey var. Yoxsa mövzu çatır hamımıza. Yoxsa özüm-özümə danışıram. Kiçik günahlar da bağışlanması üçün tövbə lazımdır, yoxsa yox? Yoxsa başqa nəsə silən var? Burada alimlərin iki görüşü var. Bir qrup alimlər deyiblər ki, eyni ilə kiçik günahlara da tövbə lazımdır. Bir qrup alimlər deyiblər ki, kiçik günahlara tövbə edilməsə də başqa şeylər var ki, kiçik günahları silə bilir. O kəffarə olur ona. Və bu görüşü deyənlərdən biri İmam İbn Qeym rahimehullah. İbn Qeymin sözünün zahiri açıq aydın göstərir bunu. Tariqul Hicrətin kitabında deyir ki, "Təkfiru səğair yaqa'u bi şey'ein." Kiçik günahların təkfiri, yəni silinməsi iki şeylə baş verir deyir. Tövbəni qeyd eləmir orada. Tövbəni qeyd eləmir. Bir, əhəduhuma əl-həsənət əl-məhiyyə. Yaxşılıqlar. Salih əməllər. Aparır. Əhsən. Günah etdinsə, yaxşılıq et ki, onu silsin, aparsın. Burada günah etdinsə, hansı günahdan gedir söhbət? Kiçik. Niyə? Çünki həsənət sildiyi şey, həsənətin, yaxşılıqların, salih əməlin sildiyi günah kiçikdir ancaq. Dedi, yaxud böyük tövbə aparırsa, deməli, burada artıq kiçikdir. Yaxud Allah subhanəhu və teala deyir, innəl həsənət yudhibnə seyyiət, yaxşılıqla pisliklər aparır. Hansı pislikləri? Pislik zina da pislik. O pislik, kiçik günah da pislik. Kiçik günahlar aparır. Başa düşdünüz? Özü də gedir, yoxsa özü qalır? Yox, silinir. Bağışlayır. Salih əməl aparır pis əməl. Salih əməl də gedir ondan. Yox, gedmir. Elə şey yoxdur. Salih əməl etdin, sənə savab yazıldı və o etmək nəticəsindən sənin bu günahın silinir. Bəli. Kiçik günahın kəffarə olur. Və İmam Qurtubi rahimehullah öz təfsirində bu görüşü tərcih edir, meyl edir. Hər bir halda sözümün canı nədir? Kiçik hansı haqqa daha yaxındır görüşlərin? Birinci yoxsa? Bir də xəstələndə deyirlər günahlarla kəffarədir. O hansı günahlarla kəffarədir? Kiçik. Qardaşın sualı yaxşı sualdır. Biz deyəndə ki, tövbəni böyük günahlar üçün yalnız tövbə lazımdır. Deməli, bu kimi şeylər ki, eşitdin, cümə-cümə arası, Ramazan-Ramazan arası, ümrə-ümrə arası günahlara kəffarədir, namaz-namaz arası günahlara kəffarədir. Hansı günahlardan gedir söhbət? Kiçik. Əgər böyük günahlardan çəkinsəniz, böyük günahlardan çəkindin, bu kiçik günahları Allah subhanəhu və teala kəffarə edir tövbəsiz. Bunu bir qrup alimlər deyiblər. O alimlər ki, bunlar deyiblər ki, Emil, tövbə şərt deyil. Kiçik günahların mütləq silinməsi üçün böyük olduğu kimi. Məhiyyə, həsənətül məhiyyə deyirlər və ictinəbul kəbəir. Bunun birincini dedim də, mən səhv eləmirəmsə. İki şey silir. Bir, aparan həsənətlər, salih əməllər. İkinci, İbn Qeyyim deyir. Və səni ictinəbul kəbəir. Böyük günahlardan çəkinmək. Yəni, sən, Seymur, mücərrəd böyük günahlar eləmirsən, düzdür, çəkinirsən. Çəkinməyin kiçik günahları var? Kəffarədir. Çəkinməyin kiçik günahları var? Kəffarədir. Başa sala bildim mövzunu, Ramin. Çox önəmlidir, axı. Yoxsa yox? Bismillah.